Sürətli kimya kursumuza xoş geldiniz. Bu gün hakkında danışmalı olduğumuz mövzu pH-dır. Mövzu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsüz. İlk öncə gəlin tanış olaq suyun ion hasili anlayışı ilə. Biz bundan əvvəl bir video çarx hazırlamışdıq. Orda turşu və əsas növləri haqqında ətraflı məlumat vermişdik. Həmin nəzəriyyələrdən biri, eee, elektrolitik dissosiasiya nəzəriyyəsi və bir digəri isə solvosistem nəzəriyyəsi. İkisi bir yerdə bizə deyir ki, suyun bu şəkildə ionlara ayrılmasından danışa bilərik. 1-ci gördüyünüz tənlik solvosistem nəzəriyyəsinin tələbinə görə yazılan tənlikdir. 2-ci tənliyi isə elektrolitik dissosiasiya nəzəriyyəsinin tələbinə görə yazılır. Əslində mahiyyət itibari ilə bunlar arasında elə bir ciddi fərq yoxdur. Yəni biz hər ikisindən istifadə edə bilərik. Və burada biz ikinci tənlikdən istifadə edib proses üçün KCN-i hesablasaq, yəni tarazlıq sabitini belə bir ifadə alarıq və bu ifadədən də belə bir törəmə ifadə çıxar. Əgər biz KCN-in qiymətini 20 dərəcə C-də hesablaya biliriksə, ki bunu praktik yollarla hesablamışıq və su üçün KCN-in qiyməti 1.817-ə bərabər olub və bundan sonra əgər biz suyun mol miqdarını tapmaq istəyiriksə, suyun qramlarını Onun molar kütləsini, yəni 1 litrdəki su qramlarının sayını suyun molar kütləsinə bölüb 55.56 mol suyun 1 litrinin qiymətini ala bilərik. Və burada suyun özünün özünə görə qatlığını da hesablaya bilərik. Bu zaman suyun mol miqdarını onun həcminə bölərik. 55.56 mol bölünsün 1 litr, o da 55.56 mol/litr olur. Artıq burada bizim suyun qatlığı da var əlimizdə. Onda bu ifadələrin hamısını yuxarıda gördüyünüz tənlikdə yerinə yazsaq, yəni ifadələrin nəticələrini yerinə yazsaq, bu zaman 1.810 - 16-nı 55.56-ya vurarıq və bu hasil bizə H müsbət və OH mənfi ionlarının ə qatlıqları hasilini verir. Və burdan da alınan ifadə təbii ki 10^-14-ə bərabər olur. Əgər mən bu ifadədən, yəni son ifadədən H müsbət ionlarının qatlığını istəyirəmsə, bu zaman 10^-14-ü kökə salaram və burdan da 10^-7 mol/l çıxar. Eyni şəkildə O H-mənfi ionlarının qatlığını istəyirəmsə, 10^-14-ü yenə kökə salaram və burdan da 10^-7 mol/l çıxar. Burdan ilk öncə gözə çarpan odur ki, saf suda H müsbət ionlarının molar qatlığı o H mənfi ionlarının molar qatlığına bərabərdir. Yəni ki, burada əslində təcrübi bir şey yoxdur. Yuxarıda da bu görünür də əslində. Baxın, burada mən pointeri götürürəm. Yuxarı fikirlərin. Ha, su parçalananda nə qədər H müsbət ionu əmələ gətirmişdiksə, o qədər də OH mənfi ionu əmələ gəlmişdi, düzdürmü? Yəni burada da o deyir. Deyir ki, suyun ne, ə, saf suyun tərkibində nə qədər H müsbət ionu varsa, o qədər də OH mənfi ionu olmalıdır. Və indi bu balansı pozan proseslərə biz turşu əsas prosesləri deyəcəyik səcə ki bu balans pozulduğu zaman mühit xassə göstərə bilər. Yəni turşu ola bilər və ya əsas ola bilər. İlk öncə burada bir cədvəl var. Neytral mühit hansı qəbul olunur? pH pH deməyə hələlik H+ ionlarının qatlığı 10^-7 mol/l-ə bərabər olursa, bu mühit qəbul olunur neytral mühit. Əgər ə, hidrogen ionlarının qatlığı Onslu -7 mol/litrdən daha böyük qiymətlər alırsa, artıq mühitüm tuşmü toyğun gəlir. Əsasən mühitdə isə hidrogen ionlarının qatlığı onslu -7 mol/litrdən daha kiçik qiymətlər alır. Yəni ki, məsələ hidrogen ionlarının qatlığı ilə bağlıdır. Hidrogen ionlarının qatlığı normalda e, olmalı olduğundan daha böyük olursa, mühit tuş xassəli olur. Hidrogen ionlarının qatlığı gözlədiyimdən daha kiçik olursa, mühit olur əsası xassəli. Suyun ion hasilini izah edəndən sonra artıq pH-ın nə olduğundan danışa bilərik. İlk öncə qeyd edərik ki, burada H müsbət və OH mənfi ionlarının qatlığı arasında bir əsəllik var. Burada tutaq ki, hidrogen müsbət ionlarının qatlığı 10^-6 olarsa, bu zaman OH mənfi ionlarının qatlığını o düsturdan təyin edə bilərik. Bu deyir 10^-8. Bunu biləndən sonra Bu düsturu nəzərdən keçirək. Bu düsturu bizə ilk dəfə olaraq Sorenze 1909-cu ildə təklif eləmişdi. Çünki Sorenze görürdü ki, 10 gücündə mənfi ifadələrlə işləmək həm bir qədər çaşqınlıq yaradır, həm də ki, onları hesablamada tətbiq etmək praktik cəhətdən səbərlidir deyil. Ona görə də dedi ki, gəlin biz dedi, o, güvət üstünü birbaşa alaq. Yəni güvət üstünü birbaşa alaq nə deməkdir? Tutaq ki, 10 gücündə -14-də 14-ü götürək, ya da 10 gücündə -6-da 6-nı götürək, 10 gücündə -8-də 8-i götürək və bunu qəbul edək pH kimi. Pis sözü burada e, nə məna verir? Buna aid bir çox araşdırma apardım və sonda ən ağlabatan Gənəyat The Power of Hydrogen deməydi. Yəni hidrogenin güvvət üstü. Əslində gücü yox. Düzdür, onu bəzi ədəbiyatlarda hidrogenin gücü kimi tərcümə eləyirlər. Amma gücü demək düzgün deyil. Çünki ingilis dilində güvvətə də biz power deyirik və biz burada əgər mənfi onluq loqarifma ilə hidrogen ionlarının qatlılığını tapırıqsa, bu zaman biz onun güvvət üstünü tapmış oluruq. Məsələn, bu ifadəyə biz 10 to -14-ü salsaq, burdan 14 çıxar. Ya da bu ifadəyə 10 to -6-nı salsaq, burdan 6 çıxar. Və gördüyünüz kimi bu ifadəsinə velə tapdır, yani qüvvəti. İngilis dilində də qüvvətin e, belə deyə də tərcüməsi powerdur. Yəni əslində bu ifadə hidrogen ionlarının qatlığını göstərən həmin o qüvvətin ədədi qiymətini çıxarır bizim üçün. Və artıq pH-nin nə olduğunu biləndən sonra biz pH-la hidrogen ionlarının qatlığına əlaqələndirə bilərik. Az öncə dediyimiz kimi neytral mühitdə hidrogen ionlarının qatlığı 10^-7 mol/l olmalıdır və bunun üçün hesablanan pH 7 qiymət alacaq. Bu niyə belədir? Çünki 10^-7-ni yenə də siz bu ifadəyə daxil etsəniz, bu qarşıda da mənfi olduğu üçün sizdə pH-ın qiyməti 7 çıxır. Burada təəccüblü bir şey yoxdur. Turş mühitdə isə hidrogen ionlarının qatlığı 10^-7-dən daha böyük olur. İndi burada çaşqınlıq yaradan budur. Fikir verin, burada hidrogen ionlarının qatlığı böyük göstərilir 10^-7-dən, amma pH dəyəri kiçik göstərilir. Burada də əslində qeyri-adi bir şey yoxdur. Qeyri-adi bir şey ona görə yoxdur ki, əgər burada siz 10^-7-dən danışırsınızsa, yəni mənfi üst qüvvətdən danışırsınızsa, bunun böyük olması burada müsbət olanda bunun kiçik olmasını izah edir. Yəni əgər bu tərəfdə bizdə mənfi üstü qüvvətlərdən danışırıqsa, bu tərəfdə normal ədədlərdən danışırıqsa, təbii ki, burada əgər qatlıq böyükdirsə, burada pH-ın qiyməti 7-dən kiçik görünməlidir. Yəni bu bura riyaziyyatdır, burada qeyri-adi bir şey yoxdur deyə düşündürən. Əsas mühdətdə isə hidrogen ionlarının qatlığı 10-dən mənfi 7-dən kiçik qiymətlər alır və bu zamanda pH hesablandığı zaman pH-ın qiyməti 7-dən daha böyük qiymətlərə uyğun gəlir. Və beləcə biz aydınlaşdırdıq ki, əslində pH mühdətdəki hidrogen ionlarının qatlığının protonluq loqarifması imiş. Yəni biz hidrogen ionlarının qatlığını bax bu ifadəyə daxil edərək hesabın nəticəsində pH alırıq. pH əslində mahiyyət itibari ilə bu imiş. Ən əliki pH şkalasına, pH şkalası nədir? Əslində pH şkalası gördüyünüz belə bir şkaladır. Mühitin turşu və əsaslığını müəyyən eləyir. Burada şkalanın 0 qiymətinə doğru mühit turşulaşır, şkalanın 14 qiymətinə doğru mühit əsası xassə göstərməyə başlayır və əsaslaşır. Burada pH qalasında 2 e, müqayisəli ion qatlığı da verilmişdir. Burada H3O müsbət, yəni dolayısıyla hidrogen ionlarının qatlığının dəyişilməsi verilib. Burada isə OH mənfi ionlarının qatlığının dəyişilməsi verilib. İndi burada gəlin biz müqayisə eləyək ki, niyə pH-ın aşağı qiymətləri turşunun daha böyük qiymətlərinə uyğun gəlir. Təsəvvür edək ki, pH-ın qiyməti 1-dir. pH-ın 1 pH qiymətinin 1 olması hidrogen ionlarının qatlığının 10^-1 olması deməkdir. 10^-1 də nə deməkdir? Yəni ki, təsəvvür eləyin ki, 0.1, yəni 0.1 hidrogen ionlarının qatlığıdır. pH-ın qiymətinin tutaq ki 3 olması o deməkdir ki, Burada hidrogen ionlarının qatlığı 10^-3'dür. Mahiyyət etibarı ilə 10^-1 mi böyük yoxsa 10^-3 mü böyükdür? Aydındır ki, 10^-1 daha böyük bir qiymətdir. Yəni hidrogen ionlarının qatlığı nə qədər artırsa, mühitin turşuluğu bir o qədər yüksəlir. Ona görə də burada fikir verirsizsə, pH-ın 0-a doğru yaxınlaşan qiymətlərində mühitin turşuluğu artır. pH-ın 14-ə doğru gedən qiymətlərində isə mühitin əsaslığı artır. Niyə əsaslığı artır? Çünki mahiyyət etibarı ilə hidrogen ionlarının qatlığı kəskin azalır. Təsəvvür 3-cü 10 üzeri -13 hara 10 üzeri -2 hara yəni 10 üzeri -13 daha kiçik bir hidrogen ion qatlığına uyğun gəlir və bu da o deməkdir ki, orada artıq biz bütün turşuluğundan yox, mühitin əsaslığından danışmalıyıq. pH indikatorlara. Indikatorlar nədir? Əslində pH dəyərinə görə mühitdə öz rəngini dəyişə bilən maddələri biz adlandırırıq indikatorlar. Bir çox indikatorlar var. Məsələn biz orta məktəb kitablarında üçü ilə ə ansax başa eləyirik. Yəni lakmus və neftalin metil oranj rənglərini soruşduğumuz zaman belə qarışdırırıq. Amma təsəvvür eləyin ki, kimya laboratoriyasında bu siyahıda gördüyünüz cürbəcür indikatorlardan istifadə olunur. Və burada mahiyyət ondan ibarətdir ki, hər indikatorun daha həssas olduğu bir aralığı var. Və bu çox vacibdir. Tutaq ki, burada məsələn müxtəlif indikatorlar var. Metil oranj indikatoru əsasən pH-ın -in aşağı qiymətlərində daha səmərəlidir. Yəni pH-ın Əsas o yığın gələndə daha yuxarı qiymətlərində siz dəyişikliyi o qədər də hiss edə bilmirsiniz. Və elə indikatorlar var ki, tutaq ki, PA-nın yuxarı qiymətlərinə daha həssasdır. Və eleləri var ki, ümumiyyətlə həssaslıqları demək olar ki, bərabər paylanıb. Və bu əslində müxtəlif indikatorlarda müxtəlif məqsədlərlə istifadə etməyimizi də izah eləyir. Əslində indikatorlar ə, bir zamanlar çox belə deyək, eksotik maddələr hesab olunurdu və sonralar gördülər ki, əslində təbii mühitdə təbii olaraq indikator kimi istifadə edə biləcəyimiz bir çox maddələr var. Hətta maddələr qalsın o yana bitkilər var. Məsələn, pomodoro Pomidordu bilirsiz. Pomidor fitil verin, mütün pH-ına öz rəngini dəyişərək cavab verir. Məsələn, qələvi mühit artdıqca pomidorun rəngindəki dəyişiklik görürsüzmü? Ya da başqa bir misal, burada çoxu var. Məsələn, soğanı görürsüz. Adi bildiyimiz bizim soğandır. Soğan da pH dəyişikliyinə başqa bir rəng dəyişikliyi ilə reaksiya verir. Yəni burada mən hamsini yerləşdirmişəm. Məsələn, qırmızı kələm var burada red cabbage. Qırmızı kələm daha həssasdır. Yəni pH dəyişikliyinə digər e, belə deyək də modellərdən daha həssas reaksiya verir. Ona görə də qırmızı kələmlə indikator kimi istifadə olunur. Yəni bunun haqqında bir çox vəsaitlər də var, axtarıb tapa bilərsiz. Burada cürbəcür e, bitkilər var və bunları siz özünüz tapa bilərsiz. Hətta indikatorunuz yoxdusa, kimya laboratoriyasında bu maddələrdən də özünüz alıb tapıb indikator kimi istifadə edə bilərsiniz. İndi isə gəldik super turşulara və super əsaslara. Super turşular və super asidlər nədir izah etmədən öncə qadınıza salmaq istəyərdim pH qalasını. Burada bizim pH qalasında müəyyən bir sərhədlər var idi. Yəni 1 minimumuydu, 14 maksimumuydu. Yaxşı, gəlin belə bir şey düşünək. Əgər bir maddənin pH dəyəri bu şkaladan kənara çıxırsa, yəni 14-dən böyükdüsə və ya 1-dən daha kiçikdüsə. Bu zaman siz onları necə ölçərsiz və necə qruplaşdırarsınız? Məhz super turşular və super asidlər Mayd itibarıyla buradan gelir. Yani pH değerleri pH skalasına yerleşmeyen maddeler ya süper turşulardır ya da süper əsaslardır. İlk öncə süper turşularla tanış olmaqla başlayaq. Bilməli idi ki, güvətliyi sulfat turşusundan daha yüksək olan turşulara süper turşular deyilir. Hətta bəzən qatı sulfat turşusunun özü çündə super tuşu anlaşığından danışmaq olur çünki pH o qədər yüksəlir ki, artıq pH qalasının kərlərinə doğru gəlir çadır. İlk dəfə 1927-ci ildə Harvard Universitetindən olan tədqiqatçılar bunlar haqqında məlumat vermişdilər. Yəni bir növ bunları kəşf etmişdilər. Bunlardan istifadə olunur neft kimya polimer sənayesində karbokatiyonların əldə olunması məqsədi ilə. Karbokationlar nədir? Bilirsiniz, yəni karbonun katio bele deyək də, alkan zəncirinin, yəni karbohidrogen zəncirinin katyon formasından karbokation deyirik. Və həmin o karbokationların əldə olunmasında superturşlar çox əhəmiyyətlidir. Və bunu bu da azmış kimi superturşlar havadakı azot qazlarının, yəni azot oksidlərinin tutulmasında istifadə olunur. Məsələn, bu gün bilirik ki, avtomobillərdən tutmuş zavod bacalarına qədər bir çox Iı, mənbələr havaya çoxlu miqdarda azot qazı göndərir və bu azot qazı da sonradan turşu yağışı şəklində yerə yağır və meşələri yaşıl örtüyü məhv eləyir. Əgər biz super turşuları tətbiq edib həmin azot qazlarını havaya çıxmadan tuta biliriksə, deməli super turşular heç də səmələsiz maddələr değillər. Bir də burada super turşuların saxlanması var. Super turşuları heç bir şeyin içində saxlamaq mümkün deyil. Yəni məndə olan məlumata görə onları ancaq teflon qablarda saxlayırlar və daşıyırlar. Çünki heç bir super turşu hələlik teflonun materialı ilə reaksiya girəcək qədər güvətli bir turşu deyil. Aşağıda isə super turşulara aid 2 misal var. Burada görürsüz, əslində super turşu deyəndə orada 1 turşu nəzərdə tutulmur, 2 turşu nəzərdə tutulur. Baxın burada gördüyünüz kimi 2 super 2 turşunun qarışığı özünü artıq super turşu kimi göstərir. Orada hidrogen florid, bir də antimonium pentaflorid, yəni antimonium bilirsiniz də, yəni stibium birləşməsidir. Stibium pentaflorid birləşməsi Hidrogen floridlə birlikdə artıq super turşu kimi çıxış eləyir. Ya da burada e, SO3-ün hidrogen floridlə yenə antimonium pentafloridlə birlikdə qarışığı da bir başqa super turşudur. Yəni super turşuları böyütmək lazım deyil, elə qeyri-adi bir şeylər deyil. Yəni adi turşuları bir-birinə elə nisbətdə qatırlar ki, pH dəyərləri pH qalasından kənara çıxır və biz onları adlandırmalı oluruq nə? Super turşular. Bəs yaxşı, şey, super əsaslar nədir? Oxşardır əslində. Biz deyirik ki, ə əsaslar biz orada turşu əsas nəzəriyyələrindən tanış olarkən dedik ki, əsaslar hidrogen müsbət ionlu tutan maddələrdir. Və təsəvvür eləyin ki, bir əsas o qədər güclüdür ki, su hidrogen müsbət ionlu ayırmamış əsas gəlir onun su molekulunun özündən çəkib aparır. Fikrimi çatdırmı? Yəni əsas o qədər güclü bir əsastır ki, yəni protona. O qədər çox həristdir ki, su həmin protonu ayırmamış, o gəlir, bölünməmiş su molekulundan həmin protonu ayırır, aparır. Və belə maddələr artıq adlandırılır superasatlar. Onlar nəyinkisə sudan, hətta benzoldan belə hidrogeni qopara bilmək xüsusiyyətinə malikdirlər. Belə birləşmələr üçün pH qalası artıq öz məhayətini itirir, çünki Əgər biz pH-ı hidrogen ionlarının qatlığına görə qurmuşuqsa, bu zaman artıq onlar hidrogen ionlu, belə deyək, neytral molekuldan qoparaqlarsa, onda pH-skalasının bir əhmiyəti təbii ki qalmayacaq. Onların əsaslığı sahib olduqları protona hərisliklə təyin olunur. Yəni artıq orada pH-skalasını qoyuruq qırağa, protona hərislikləri əsasında başqa ölçmələr aparırıq. Ən çox ə, sizə tanış olanları natrium hidrid birləşməsidir. Natrium hidrid, sodium H, əslində bir super əsastır və onu laboratoriyada quruducu istifadə edirlər. Niyə? Çünki o qabların içərisindəki suyu və ya hər hansı maddənin içərisindəki suyu udmaq xüsusiyyətinə malikdir və bu quruducu kimi tətbiq oluna bilər. Qatı natrium hidroksiddə isə pH dəyəri 15-ə yaxındır. Yəni pH qalası maksimum qiyməti 14-dür, amma burada qiymət 15-ə yaxınlaşdığı üçün biz ona superasid kimi baxmalı oluruq. Və burada bizim bir maraqlı superasidimiz göstərilmişdi. Fikir verin, burada nə var? Dietil benzol Burda dietinil hansıdır? Baxın, bu bir etinil qrupudur, bu da başqa bir etinil qrupudur. Benzolla əlaqələniblər. Bu dietinil benzol əslində ion halında çox güvətli bir əsas olur və olur super əsas. Yəni hal-hazırda istifadə olunan əsaslarımızın içərisində ən güvətlisi bax bu gördüyünüz birləşmədir. Yəni bu bizim ə, dilimizlə desək, əsl hələ ki ə, ən pikdə duran super əsasımızdır. İndi isə gəldik pH metrlərinin necə işləməsi haqqında tanış olmağa. ƏSN pH metrələr 2 əsas tipdə olur. Bu gün müəssəslərdə istifadə olunan pH metrələr 2 əsas tipdə olur. Birincisi şüşəsi olmayan, yəni bir növ şüşədən istifadə olunmayan, digəri isə şüşəli olan pH metrləridir. Bu gün bizim məktəb laboratoriyalarına verilən lab disklərinin üzərində olan pH metrələr məs bu ikinci tiptəndilər, yəni şüşəli olanlardandır. Ona görə biz burada əsasən onun quruluşunu öyrənəcəyik, çünki istər şagirdlər, istərsə də müəllimlərin ən çox gördükləri bu pH metrləridir. Gəlin tanış olaq. Bu pH metr, yəni şüşəli pH metrinin əsas ölçücü hissəsi onun o baş hissəsindəki bax o yumuru hissədir. Bu topdur. Yəni əsas ölçmə prosesi bu topun səthində gedir. Bu topun içərisi kalim xloridin məhlulu ilə doldurulub. Səv elə biləmsə 3.5 molyarlıq bir məhluldur. O qiymət dəqiq yaddımda qalmayıb. Və həmin o mühit buffer məhlulu hesabına neytral saxlanılır. Yəni əsasən çalışırlar ki, orada mühit nə olsun, neytral olsun, yəni 7-yə bərabər olsun. Bir də çöl hissədə referans məhlulu var. Referans məhlulda yenə həmin e, doldurulup sadece doldurulub. Sadəcə fərq ile ki, hisseyle, referans hissə arasında maddə transferi baş vermir. Yəni referans hissə ölçme hissəsindən bir növ ayrılmışdır. Və burada ölçme ve referans hissələri arasında yaranan potensiallar fərqini e, sistem qeyd edir. Yani bir növ çip bu qiymətlər əsasında mühitə pH təyin edir. Yəni ölçmələr çipdə aparılır. Burada sadece bir e, potensiometrdə fərq yaranır və fərqin qiymətinə görə təyin edir. Bəs bu fərq necə yaranır? Təsəvvür edin ki, biz həmin o kürəni hidrogen ionlarının qatlığı çox olan bir mühitə salırıqsa, mühitdə hidrogen ionlarının qatlığı çox olduğu üçün burda hidrogen ionları bizim şüşənin çöl tərəfinə toplanırlar. Və çöldə hidrogen ionları çox toplandığı üçün təbii ki, içəridə də bizim məhlulun içərisindən də hidrogen ionları çəkilir. İndi bu hissə də gələcək. Bəli. Bizim məhlulun içərisində də hidrogen ionları çəkilir və bunların qarşısında dayanmağa çalışırlar. Və bu da səbəb olur ki, bizim içəridə, yəni bizim ölçmə apardığımız məhlulda hidrogen ionlarının qatlığı dəyişilir və bunun nəticəsi, daha doğrusu bunun birinci səbəbini deyək, səbəbcöldəki ionlardır. Nəticəsi isə pH-metrinin orada şkalasında müəyyən bir dəyişiklikdir. Fikir verin, voltmetrdə artıq potensiallar fərqi yaranmağa başlayır və bu potensiallar fərqinin qiymətinə görə biz mühitin turşu və ya اساس deyə bilərik. Məsələn, çöldəki hidrogen ionlarının qatlığı çoxdusa, fikir verin, pH-ın qiyməti 7-dən kiçik olur və turşu xüsusiyyət göstərilir. Çöldəki ionların qatlığı içəridəkinə bərabərdirsə, bu zaman gördüyünüz kimi bərabərlik yaranır və pH-ın 7 qiyməti bizə göstərilir. Yox, əgər hansısa bir səbəbdən çöldəki ionların qatlığı içəridəkilərdən daha az olarsa, bu zaman da buradan mühit olur əsası. Yəni pH-ın qiyməti 7-dən daha böyük qiymətlər alır. Və beləcə biz bu potensioometrlə və çiptən istifadə eləyərək elektronik üsullarla, yəni rəqəmsal üsullarla mühitin pH-ını təyin edə bilərik. Sonda bir şey qeyd eləyək ki, hətta saf suyun özündə belə pH dəyəriniz təmiz 7-ni almır. 7-dən bir qədər. Beləliklə çox maraqlı bir video dərsinin daha sonuna gəldik. Bəyənməyi paylaşmağı yaddan çıxarmayın. Aşağıda quizimiz var. Həmin quizi işləyib nəticəniz 80%-dan aşağıdırsa, qayın video dərsimizi bir də izleyin. Və bundan başqa da rəy bölməsi ixtiyarınızdadır. Təkliflər, iradlar, tövsiyə vermək istədiyiniz videolar və s. halı haqqında rəylərinizi gözləyirəm. Diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti videolarda görüşənə qədər deyirəm. Hələlik